8 noyabr Zəfər günü münasibətilə Gölgə rayonunda bayram tədbiri keçirilib. İlk olaraq vətənimizin azadlığı, suverenliyi uğrunda həyatını itirən şəhidlərimizin məzarları ziyarət olunub, qəbirləri üzərinə gül dəstələri düzülüb. Daha sonra Heydər Əliyev mərkəzində tarixi zəfərimiz Heydər Əliyev siyasətinin təntənəsidir adlı tədbir keçirilib. Tədbirdə Gölgə rayon icra hakimiyyətinin başçısı millət vəkili Elşad Mirbəşiroğlu, Yeni Azərbaycan Partiyasının Gəncə rayon təşkilatının sədri, rayon ictimaiyyəti, vətən müharibəsi qaziləri, şəhid ailələri iştirak edib. İcra hakimiyyəti başçısı Zəfər günü münasibətilə iştirakçıları təbrik edib və 44 gün vətən müharibəsində müzəffər Ali Başkomandan cənab İlham Əliyevin müdürük rəhbərliyi ilə şanlı Azərbaycan ordusunun qazandığı tarixi qələbədən, qəhrəman oğullarımızın döyüşlərdə göstərdiyi şücaətdən və xalqımızın həmrəyliyindən danışıb. Bayram tədbirində söz alan millət vəkili Elşad Mirbəşiroğlu da bugünün əsas mahiyyətindən söhbət açıb. Bugün biz qələbə ideologiyasını formalaşdırmışıq, inkişaf etdiririk. 8 noyabr tarixi Azərbaycanın bütün dövrlər üçün tarixinin ən yadda qalan şərəfli səhifəsidir. Bu bayram günü konsert proqramı ilə davam etdirilib. Cəmilə Nəsirqızı, Nazir Quliyev, Dünya TV.